Xəzər rayonu Buzovna qəsəbəsində bir neçə məscid mövcuddur. Bunların ən böyüyü Buzovna Cümə məscididir. Buzovna Cümə məscidinin 100 ilə yaxın yaşı var. İlk dəfə bu məscidin inşasına 1896-cı ildə başlanılıb. Təxminən 4 il davam edən tikinti prosesi 1900-cü ildə yarımçıq qalıb. 1918-ci ildə Azərbaycan Demokratik Cumhuriyyəti qurulduqdan sonra məscidin inşasına yenidən təkan verilsə də, tikinti tam yekunlaşmamış, ölkədə Sovet hakimiyyəti qurulur. Məscid deməli tikilib, amma üstü bağlanmayıb. Yəni ki, günbəz qoyulmayıb, minarı qoyulmayıb, artıq Sovet hakimiyyəti qurulur. Üstünü qırla bağlayıblar, dam kimi də bağlayıblar, eləyiblər mağazin. Demək olar ki, 86-da, 87-də Şeyx Sulam həzrətlərinin kömək ilə o mağazin alındı. Yəni, o çox bizə kömək elədi ki, hökumət qeytərdi onu da, başaqdığını. Amma sonra da qeytərildi, biraz da təmirə başlandı burada o vaxt, amma çətin oldu, ağır iş olduğuna görə qaldı yəni yarımçıq. Üçüncü dəfə qaldı yarımçıq. Nəhayət, müstəqilliyimiz yenidən bərpa olunduqdan bir müddət sonra, 2007-ci ildə Buzovna sakinlərinin müraciətindən sonra Heydər Əliyev fondunun dəstəyi ilə məscidin tikinti və bərpası başlayır. Yenidən qurma işləri qısa vaxtda yekunlaşır. Məscid təmir olandan sonra məscidin açılışında prezident də iştirak edirdi. Hörmətli prezidentimiz İlham Əliyev cənabları öz ailəsi ilə bir yerdə məscidin açılışında iştirak edirdi, bizi ilə görüşdü, məscidi bizə təhvil verdi. Bu məscid bərpa olandan sonra bizdə cümə namazları da bərpa oldu və hər cümə, bizdə burada cümə namazı qılınır və 500 eyzən adam, məscid 500-dən çox adam tutur. Qadınların yeri ayrıdır, ayrıca yerlər var, ibadət yerləri burada, otaqlar tikilib burada, dəstəmazxana, hər cür şəraiti var və burada hər cümə, cümə namazı qılınır və ölkəmizi, vətənimizi, xalqımızı, dövlətimizi, bizi qoruyan əskərlərimizi, sərhədlərdə bizi gözləyən, suda, quruda, havada xidmət edən əskər balalarımızı da biz hər cümə burada dua edirik.